Bugün informasiya proqramına baxırsınız, efirimizi davam etdirəcəyik. Ölkədə müasir şadlıq sarayları və restoranlara üst tutub, xeyir işlərini keçirmək istəyənlərin sayı günbəgün artır. Lakin heç də hər zaman yeyib, gülüb, oynamaqla bu ziyafətlər sonlanmır. Elanlar olur ki, insanlar müəyyən təsirlərdən mübahisə, dava, hətta qanlı hadisələrə səbəb olurlar. Elə bir neçə gün öncə Gəncədəki şadlıq saraylarının birində yaşanan olayda olduğu kimi, mövzunun təhlükəsizliklə bağlı olan tərəflərinə əməkdaşımız Ayşə Rızayeva toxunub gətirək video materialını ekranlara. Gəncədə toyda düşən mübahisə zəminində 4 nəfər bıçaq xəsarət almışdı. Hadisəni daha ətraflı öyrənmək üçün olayın baş verdiyi ünvana yollandıq. Ancaq nə hadisə haqqında, nə də mühafizənin təşkili barədə məlumat ala bilmədik. Restoran əməkdaşları danışmaqdan imtina etdilər. Tez-tez yaşanan belə hadisələr şadlıq saraylarında mühafizə xidmətinin necə təşkil edildiyini gündəmə gətirir. Mövzudan yola çıxaraq Gəncədə fəaliyyət göstərən şadlıq saraylarına yollandıq. Burada təhlükəsizliyə necə nəzarət olunması və mühafizə xidmətinin olub-olmaması ilə maraqlanacağıq. Əsas ev yiyəsindən asılıdır. Ev yiyəsi əgər şəxsiyyəti insandırsa da, bir sambalı insandırsa da, onların toylarında heç bir vaxt məclislərində elə bir şeylər olmur. Olanda da mən özüm şəxsən bütün toy ərəfəsi zalı idarə edirəm. Nəinki mən, bir ayrı bir yoldaş da var, ondan bərabər idarə edirik. Əgər bir şey olarsa da müəyyən orqanlara biz xəbər verə bilərik. Belə zallarda azı 300 nəfərin iştirakı ilə toy məclisləri keçirilir. Kütlənin çox olması, təhlükəsizlik xidmətinin olmaması isə baş verə biləcək xoşa gəlməz hadisələrin yaranmasına zəmin yaradır. Çəkiliş zamanı şadlıq saraylarından birində siqnalizasiya sisteminin olduğunu şahid olduq. Bildirildi ki, yaranan hər hansı hadisə zamanı olaya mühafizə polisi müdaxilə eləyir. Bizdə də 300-400 nəfərlik belə çox sayılı toylarımız olur. Bəzi hallarda bizdə də elə bir problemlər olur. Çalışdığımız qədər özümüz də aradan qaldırırıq onları. Aradan qaldıra bilmədiyimiz müddətdə də biz mühafizə polisində əməkdaşlıq edirik, dərhal olaraq xəbər edirik. 7-8 dəqiqə ərzində onlar özləri gəlir, yaxınlaşırlar, problemi aradan qaldırırlar. Mübahisələr bir çox hallarda obyekt sahibinə maddi zərər də vura bilir. Belə olan halda şadlıq sarayına dəyən ziyan toy sahibi tərəfindən qarşılanır. Toyunda xoşagəlməz hadisənin şahid olan ailələrdən birinin nümayəndəsi ilə həmsöhbət olduq. Bir yaxın müddətlərdə bizim toy məclisimizdə də xoşagəlməz hal oldu, yəni toyda dava düşdü. İndi düzdür, elə ziyan olmadı, ancaq həm toy yiyəsinə, həm gələn qonaqlara, həm deyək ki, restoranın reytinginə xərər gətirir. Yəni, çalışmaq lazımdır ki, belə hallara yol verilməsin. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, postpatrol xidmətinin əməkdaşları insanların sıx toplaşdığı yerlərdə xidmət həyata keçirirlər. Ticarət mərkəzləri və şadlıq saraylarının qarşısı isə xüsusi nəzarətdə saxlanılır. Qanunla polis əməkdaşları şadlıq evlərinin mühafizəsini keçirməlidir deyə bir şey yoxdur. Əgər şadlıq evi rəhbərliyi bu işdə maraqlıdırsa da, özəl mühafizə xidmətləri və yaxud da Daxili İşlər Nazirliyinin baş mühafizə idarəsi var. Orayla müqavilə bağlayıb, müqaviləli şəkildə həmin ərazinin mühafizəsini təmin edə bilər. Yenə də polis əməkdaşları da həmin ərazidə xidmət aparırlar, lakin şadlıq evinin daxilində hər hansı bir mühafizə xidmətini həyata keçirmirlər. Müşahidələr onu göstərir ki, toyda baş verən negativ hadisələrin əksəriyyəti spirtli içkinin təsiri altında olan insanlar tərəfindən törədilir. Bundan başqa, musiqi sifarişi, mental dəyərlərə gözardı yanaşma kimi hallar da davadalaşa səbəb ola bilir. Ancaq unutmaq lazım deyil ki, elimizin toy kimi bir adəti var. Toyda da yeyib, deyib gülüb şənlənmək, məclis sahiblərinin sevincinə şərik çıxmaq ən uyğun və məsləhət olanıdır. Ayşə Rızayeva, Elçin Rəhimoğlu, Seymur Əlizadə, Gəncə.